Ukrayna'da 15 nüve bloku var. Bugün onların her biri təhlükə altındadır. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski Japonya parlamentində çıxışı zamanı deyib. Çernobıl'da baş verənləri herkes hatırlayır. Rus terrorçuları silah gücünə oranı ələ keçiriblər. Rusiya Çernobıl Atom Elektrik Stansiyasını müharibə obyektinə çevirib. Qarşı tərəf müdafiə qüvvələrimizə qarşı yeni hücumlar hazırlamaq məqsədi ilə Çernobıl Atom Elektrik Stansiyasından istifadə edir, deyə Zelenski vurğulayıb. O bildirib ki, dünya ölkələri Rusiyanın nüvə silahından istifadə edəcəyi halda hansı addımlar atacaqları barədə indidən düşünməlidirlər. Zelenski həmçinin göstərilən dəstəyə görə Yaponiya hökumətinə təşəkkür edərək qeyd edib ki, bizi bir-birimizdən 8193 kilometr məsafə ayırsa da, azadlıq arzularımız arasında heç bir məsafə yoxdur.